İdlibdə 100-ə yaxın İranın dəstəklədiyi terrorçu ölüb və cəsədləri Deir ez-Zora göndərilib. İdlibdə rejim qüvvələri sıralarında döyüşən İranın dəstəklədiyi xarici terrorçu qruplar ağır itkilər verib. Etibarlı yerli mənbələrdən verilən məlumata görə bu qruplara aid 100-ə yaxın insanın cəsədləri çərşənbə və cümə axşamı günü Deir ez-Zora göndərilib. Aralarında Suriyalıların da olduğu meyitlər Deir ez-Zorun Elbu Kemal bölgəsinə dəfn edilib. Xarici terrorçuların cənazələri mərasimdən sonra İraqa göndərilib. Suriyadakı vətəndaş müharibəsində rejimin quru gücünə çevrilən İranın dəstəklədiyi xarici terror qruplaşmaları İraq sərhədindəki Deir ez-Zorda mövcud idi. İran, İraq, Livan, Əfqanistan və Pakistan qrupları İran İnqilab Keşikçiləri üzvlərinə əmr verirdi. Qeyd edək ki, hal-hazırda İran İnqilab Keşikçiləri Qüds Briqadası, Nücəba Hərəkatı, Bakirə Briqadası, 104-cü Briqada və 4-cü Partiyanın Qays qüvvələri İdlib və Hələbin kənd yerlərində rejim sıralarında vuruşur.